Mən ilk dəfədir ki, bu forumda iştirak edirəm. Forum dünyanın üzləşdiyi mövcud geosiyasi vəziyyətdə problemlərin müzakirəsi üçün çox əhəmiyyətlidir. Biz dünyanı sülhə gətirməliyik. Bunu Ərəb Dövlətləri Liqasının baş katibi Əhməd Əbul Qeyd Qlobal Dünya Nizamına Təhdidlər mövzusunda keçirilən 9-cu Qlobal Bakı Forumunun açılış mərasimində deyib. Ukraynadakı müharibə dünyanı təlatümə salır. Biz də Ərəb dövlətləri olaraq bundan əziyyət çəkirik. Artıq dünyanın qarşısında böyük problemlər ortaya çıxır. Hər bir davranışımıza görə məsuliyyət daşımalıyıq.